hallarda rayonlardan gələn məlumat belədir ki, hər şey əladır, hər şey yaxşıdır. Biz burada belə də ən yüksək səviyyədə bütün işləri qururuq. Amma dərinə baxanda görürsən belə deyil. Yalan məlumatlar ötürülür bəzi icra başçılar tərəfindən. Özlərini göstərmək üçün, yaxud da ki, öz nöqsanlarını örtbasdır etmək üçün yalan raportlar verilir. Həqiqəti əks etdirməyən məlumat verilir. Rayonların inkişafı ilə bağlı, mövcud olan problemlərlə bağlı. Ona görə mən də rayonları tez-tez gəzirəm ki, xalqın dilindən eşidim o problemləri. Və biz bu problemləri həll etməliyik. Onları belə də kimsə əgər malalamaq istəyirsə, səhv yoldadır. Salam dostlar. Daimi izləyicilər məlumatlıdırlar ki, Quba rayonunun icra hakimiyyəti ilə bağlı apardığım geniş araşdırmaların nəticələrini mütəmadi olaraq paylaşıram. Bu sadəcə ikinci buraxılış oldu. Yadınızdadır isə ilk buraxılışda Quba rayonunun icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin öz şəxsi maraqları və mənafeyinə görə dövlət qulluğunda çalışan yerli sakinləri necə şərlə, böhtanla öz iştahına qurban verməsini danışdım. Konkret olaraq bildirdim ki, təkcə Haput kəndində, Yaylaq davasında iki nəfəri Ziyəddin Əliyev öz tamahına qurban verib. İndi isə keçək mənim anonsumu demokrat məsələsində. Daimi izləyicilərə məlumdur ki, bir müddət öncə elan etdim ki, Quba icra hakimiyyəti ilə bağlı 200 kart məsələsini açıqlayacağım. Məsələ ondan ibarətdir ki, əslində kartların sayı 200 deyil, dəfələrlə çoxdur. Sadəcə, mən ilkin olaraq Quba rayonu icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin cəmisi 4 idarədən mənimsədiyi 200 kartdan danışacağım. Belə kartların başqa hansı idarələrdə, hansı şəxslərin əli ilə mənimsənildiyi barədə təbii ki, növbəti buraxılışlarımızda ətraflı məlumat verəcəyəm. Bugün isə hələlik cəmisi 4 idarədən. Quba məişət tullantılarının zərərsizləşdirilməsi xidməti, mənzil istismar idarəsi, Quba Zərdabi Abadlıq və Təmizlik Birliyi, Quba Təmizlik Sanitariya və Abadlıq Birliyində özlərinin xəbər olmadan işə qəbul olunub, sonradan dırnaq içərisində öz xahişləri ilə işdən azad olunan kasıb, imkansız, ehtiyacı olsa belə səsi çıxmayan 200 nəfər Qubalıdan, başqa sözlə desəm 200 nəfər zərər çəkəndən danışacağam. Bəli, zərər çəkən. Çünki adamların özlərinin xəbəri olmadan adları işdə olub, adlarına hər ay dövlət tərəfindən 250 manat maaş ödənilib, bu adamların isə olanlardan xəbəri yox. Mən demək istəyirəm ki, bu ödənişli iş yerləri onların böyük əksəriyyəti bizə lazım deyil. Ancaq ona görə biz edirik ki, işsizlik aşağı səviyyədə olsun və rayonlarda iş axtaran işlə təmin olunsun. Bəzi icra başçıları o fiktiv adamları gətirib yazdırırdılar onların adlarını siyahıya. Onlara düşən o vəsaiti mənimsəyirdilər və beləliklə talançılıqla məşğul edirlər. Bəli dostlar, dövlət başçısının qurğuladığı bu rəqəmdən 2019-cu ildə Qubanın payına 525 nəfər düşür. Yəni, ümumilikdə Quba rayonuna 525 nəfərlik kvota ayrılır. İcra başı Ziyəddin Əliyev də icra nümayəndələrini bir yerə toplayaraq onlara belə bir tapşırıq verir ki, hər kəs öz ərazisindən səssiz, səssiz çıxmayacaq, dili ağzı olmayan, məlumatsız, fağır adamlardan bir neçəsini şəxsi vəsiqəsini gətirsin. Belə dedirlər, icra nümayəndələri də Padişahım çox yaşa deyərək ümumilikdə 200 sakit, fağır adamın şəxsiyyət vəsiqəsini gətirib Ziyəddin Əliyevə təhvil verirlər. Beləliklə 200 nəfər güya işə götürülür və kartlarını kiçik padişah alıb qoyur cibinə. Fevral, mart, aprel aylarında bu 200 nəfərin hərəsinin kart hesabına dövlətin ödədiyi 250 manat pul qəpiyinə qədər Ziyəddin Əliyevin dolmayan cibinə, oradan da doymayan qarnına axır. Bu pulları kartlardan icra hakimiyyətinin işçiləri Faik Şəfiyev və komendant Pərviz adlı şəxs çıxarıb. Bu adamlar çıxardıqları pulları gətirib qəpiyinə qədər Ziyəddin Əliyevin birinci mavini Allahverdi Xudaverdiyevə təhvil veriblər.
Allah verdi, Xuda verdi, evdə həmin pulları qəpiyinə qədər dəstə başçısına, üzr istəyirəm, icra başçısına təhvil verir. Hə, ona da qeyd edim ki, bu toplanılan məbləğdən, bu uğurlu məbləğdən Qubada Olimpiya kompleksinin arxasında yerləşən, hazırda Respublikada böyük bir vəzifənin sahibi olan məmurlarımızdan birinin evinin işıq pulu ödənilir. Bir qədəri isə tulapayı olaraq bölgədə fəaliyyət göstərən bəzi jurnalistlərə sərf olunub ki, durmadan mediada Ziyəddin Əliyevin təkcə Quba üçün deyil, ölkə üçün böyük bir sərvət olduğunu təbliğ etsinlər. Rayondan olan şikayətləri isə ictimailəşməyə qoymasınlar. Yerdə qalan pullar isə qəpiyinə qədər çatır Ziyəddin Əliyevə. Ziyəddin Əliyev təbii ki, adəti üzrə bu məsələnin üstü açılanda sudan quru çıxmaq üçün Allah verdi, Xuda verdi evi və bir qədər sonra Faiq Şəfiyev işdən çıxarır. Hazırda məndə olan dəqiq məlumata görə korrupsiya idarəsində fakt üzrə araşdırmalar aparılıb və iştirakçılar hər biri həmin kartlardakı məbləğlərin məhz dəstə başçısı Ziyəddin Əliyevə çatdığını yazılı olaraq etiraf ediblər, izahatlarını bildiriblər. İndi isə sizə kart sahiblərinin şəxsiyyətlərinin kim olduğunu elan edin.
siyahıda adı olan hər bir kəs öz təşəbbüsü ilə əgər istəyərsə, müəyyən orqanlara sorğu verərək bu siyahını dəqiqləşdirə bilər. Bu zaman həm də o məlum olar ki, onlar nə vaxt işə girib, nə vaxt işdən çıxır, onların kartları hansı bankdan və kimə təhvil verilib, ümumilikdə dövlət onlara bu aylar ərzində nə qədər maaş verib və bu pullar hansı bankomatdan kimin vasitəsilə çıxarılır.